2-3 gün görənim qasdım oğlanı. Bir arıxın bir boy adam olub. Necə yə qaçırdı bunları? Kim qaçırdı, vardadır? Bilmirəm. Kim qaçırdı, niyə qaçırdı? Hara aparıblar, heç nədən xəbərimiz yoxdur. Bir abırçılıq. İndi qaçırılmış qızı təzdən alacaqsan. Mənim giz izi açma da. Heç yeri idi. Sən nə qışqırsan üstünə? Düz deyirəm də. Cəmaatın üzünə necə baxacaq? Bir abırçılıq deyə bulan. Sən nə baxırsan Orxan? Olan deyirəm də ay bulan. Evdəkilərin nə deyəcək? Adına da günündən sonra min dənə söz deyərlər, qaçırılmış. Mehir, bəsdi, bəsdi, yum ağzını, bəsdi, bəsdi. Sakitdir, sakitdir. Bir abırçılıqdan sonra dili də var danışır. Səbirin ol, inşallah səma tapılar. Alo. Orxan, abalam telefonu bayaqdan niyə götürmürsən? Nigaran qalmışam axı. Səmadan bir xəbər var. Səmadan? Hə də, Səmadan deyirəm, bir xəbər var. İndi qaçırılmış qızı təzdən alacaqsan. Bir abırçılıq. İndi qaçırılmış qızı təzdən alacaqsan. Mənə giz izi açma da. Çiyəri idi. Sən nə qışqırsan sənə? Düz deyirəm də. Hə, yanımdadır indi. Şükür Allah, min şükür. Ver onu danışın, ver danışın oyla, hə? Yox, yox, Emo, danışa bilməz. Hə, həkim inə vurur. Hə, orada da özünü pis eləyib, çıxıb havaya, sonra halı pisləşib yenə. Rəfiqəsi aparıb həkimə ona görə. Hə, narahat olun. Şükür Allaha ki, sağ salama qurtardı. Min şükür. Yaxşı oğlan, yaxşı. Başa düşdüm, sağ ol, sağ ol. Səma necədir, mama? Min şükür ki, qurtardı. Nə qədər dəniz var, mən səninləyəm. Nə qədər torpaq var, sən mənimləsən. Nə qədər səma var, sevgi bizimlədir. Amma, indi qaçırılmış qızı təzdən olur.